Hər vaxtınız xeyirli olsun xanımlar və bəylər. Heydər Əliyev prospekti, Xırdalan dairəsinə gedən yol. Tam son üstündə bir dənə gözəl mənzilimiz çıxıb. Kupçalı ipoteka yararlı 55 kvadrat tam təmirli. Daxil olub da mənzilə tanış olaq inşallah. Allah... Mərkəzdə ev axtardım xanımlar və bəylər. Mərkəzdə evlər bizdə. Sürət qatarına çıxdım 2 dəqiqə. Piyada məsafə dəyərli izləyicimiz. Kupçalı mərkəzdə. Kristal 2-nin yanında gözəl də mənzilimiz çıxıb. Gəlin təqdimatı başlayaq. Giriş hissəsindən belə səliqəli. Giriş hissəsi var. Sef qapından təmin olunub. Bax bir dəqiqə güzgülü dekor burada yığılıb səliqəli yerlər isti döşəmədir. Evə daxilində sağda yerləşir. Hamam sanuzel bütün aksesuarlarla təchiz olunub, tam qaydasındadır. Dəyərli izləyicimiz, tam mərkəzdə. Burada yerləşir bizim yataq otağımız, gördüyünüz kimi təmiri ideal, çılçıraqdır, pərdəsidir. Hamısı quraşdırılıb qaydasındadır. Xırdalanın tam mərkəzində xanımlar və bəylər apartmandır, 6 mərtəbəli binanın apartmanında 3-cü mərtəbəsində yerləşir, sənəd isə çıxarır. Kvadrat biz kvadrat 55 kvadrat kupçalı. Burada yerləşir bizim gözəl, səliqəli qonaq otağımız. Qonaq otağının baş tərəfində yerləşir mətbəx. Mətbəxə daxil olmaqdan qabaq bir dənə belə qapısı var. Görürsüz, mətbəxdə də mətbəx mebeli quraşdırılıb, qaydasındadır. Qiymət bilirsiniz neçədir? 108 min manat xanımlar və bəylər. Allah hər kəsə belə gözəl ev qismət eləsin. Bayramınızı da təbrik edirəm. Allah bu gözəl Ramazan ayında, Novruz bayramında sözü bol, ruzu bərəkətli eləsin. Sağollaşıram, sağ olun, var olun.